Mama. Ay mama. Mama. Özüm Marneol rayonunda doğulmuşam. Qaçağan kəndində, aşağı sırada yaşamaya baxmayaraq Qaçağan kəndindən anadan olmuşam. Sonra biz dəqiq yadımda deyil neçənci ildə Azərbaycana köçməli olduq. Hardasa 2005-ci il idi deyəsən. Azərbaycana köçməli olduq və yəni köçməli maddi cəhətdən Azərbaycan buradan yaxşı idi o vaxtlar. Getdik Azərbaycana və mən orada birinci sinifi orada başladım. Birinci sinifdən 6-cı sinifə kimi orada oxudum. Kəndə köçməmişdən əvvəl də ümumiyyətlə Azərbaycanda olanda mamamdan soruşurdum Gürcücəki, məsələn, salam nətərdir, necəsən, nətərdir. O da mənə deyirdi, nəsə maraqlanırdım. Bilirdim ki, buraya köçəcəyik nə vaxtsa. Gəldim kəndə, yeni sinif yoldaşlarıyla tanış oldum, yeni müəllimlərlə tanış oldum. Bu dostum, İdris adında oğlan var. O mənə Gürcü dilində danışanda mənə çox maraqlı gəlirdi və belə wow eləyirdim ki, sən necə danışırsan bu dildə. Sonra müəllimimiz bizim çox yaxşı müəllim idi, bizə dəyər verirdi. Adı Manana Çomaya, o bizə yaxşı dəyər verirdi. Məni də sevdi açıqcası və 2 ilə 6-cı sinif, 7-ci sinif və 8-ci sinifdə mən rahat Gürcü dilində danışa bilirdim. Həm müəllimimizin Gürcü olması, həm də yanımdakı uşaqların yaxşı bilməsi mənə yaxşı təsir elədi. Əvvəlcə onu deyim, məktəbimizdə onsuz da uşaq azlığı var, uşaq azlığı təşkil edir. Həm də aktiv uşaqlarımız demək olar ki, yox dərəcəsindədir. Bizim sinif daha aktivdir və bəzi sinif yoldaşlarım da əvvəlcən aparıcı olmuşdu. Bu səfər sıra məndə idi və mən olmaq istədim, sinif yoldaşımla birgə. Son zəngürüdür, deyil mi? Və aparıcı oldum, yaxşı da apara bildim, şükür ki. İnşallah gələn ildə özümün son zəngimdir və aparıcı olaraq kimi seçəcəyimi bilmirəm. Çünki bizim sinifdən başqa həqiqətən də aktiv uşaq çox azdır. %90 qız olacaq, qızlarımız aktiv. Buyurun bizim əziz və bugünkü gündə daha köhnək olan məzunlardır. Alqışlarla qarşılayın. İkinci olarak sevgimiz məktəbdən Hörmətli valideynlər, müəllimlər, bugün Rıza Abbasov adına Qıyabasaral İctimai Məktəbinin həyətində son zəng keçirilir. Bu məktəbin 9-cu və 12-ci şagirdlər, 12-ci sinif şagirdləri üçün. Ümumiyyətlə, məktəbimizdə təlim, tərbiyə, təlimin səviyyəsi mən deyərdim ki, çox aşağı səviyyədədir. Ona görə ki, 18 uşaq idiniz, səhv eləmirəm, 1-ci sinifdə bugün
5-6 nəfər qalırsınız. Bu onun göstərir ki, deməli oxumağa maraq azdır. Buna baxmayaraq, sizin hər birinizə, bax, ayın 21-də başlayır imtahanınız, böyük sınaq gözləyir sizə. Bu gözəl gündə sizin hər birinizə o imtahanları müvəffəqiyyətlə verməyi arzu edirəm. Və hər imtahandan çıxanda üzünüz gülər olsun, gün o gün olsun ki, o atstandı siz əldə edə biləsiniz. Sağ olun, bir daha sizlərə uzun ömür, can sağlığı, valideynlərinizə göz aydınlığı verirəm. Belki de biz bir gün yine görüşeceğiz, boşlar gülenler. Belki de biz bir gün yine görüşeceğiz, boşlar sevenler. Mektebin son rengi, son günü insana. Bundan əvvəlki son zənglərə baxanda bu ilki son zəng daha aktiv və fəal oldu, yaxşı oldu, əyləncəli, oynamalı, deməli, gülməli oldu. Yəni, hər şeyimiz qayda qanununda getdi, heç bir şey ləngimədi, heç bir şey ləğv olunmadı. Amma bizim son zəng planlaşdırdığımıza görə kəndimizdə olan bütün siniflərin son zəngindən maraqlı olmalıdır. Çünki dediyim kimi bizim sinif aktivdir və biz çox yaxşı şeylər planlaşdırırıq. Yəni dəhşət bir son zəng, kəndi partlayacaq. Dəhşət bir son zəng olacaq. Ben sevgili günleri, en temiz arzulu günleri. Mektebinlerim, ömrümün en 11-ci sinifdə oxuyuram dediyim kimi və bir ilim qalıb. 12-ci sinifdən sonra inşallah imtahanları verib attestatımı alıb universitetə qəbul olmaq istəyirəm. Və nail olmaq istədiyim peşə əvvəlcə daha doğrusu bu deyildi. CİPA təlimlərinə qoşulandan sonra jurnalistika oxumaq istədim və inşallah da qazanıb oxuyacam, CİPA-nın tələbəsi olacam. Günlük həyatım işləməklə keçir. Elə məktəb, ev, işlər, evdə yetişdirdiyimiz meyvələr, tərəvəzlər, bunları qardaşımla bir yerdə Tiflisə bazara aparırıq, satırıq. Günləri tam dəqiq deyil, hər vaxt gedə bilirik. Elə olur 2 gün arxa-arxaya gedirik, elə olur 2 gündən bir gedirik. Elə olur özümüzə istirahət elan edirik. Yəni məcburi deyil bizim üçün getmək. Gedə də bilirik, getməyə də bilirik. Qardaşıma kömək məqsədi ilə gedirəm. Hələ ki fasilə vermişəm, çünki imtahanlara hazırlaşıram. Ailəm 5 nəfərdən ibarətdir. Mən, 2 qardaşım var, anam və atam. Bir qardaşım nişanlıdır. İnşallah ki, toy eləyəcək, evlənəcək. O birisi qardaşım dini məktəbdə oxuyur. Tiflisdə yaşayır hələ ki. Özümdəki şagirdəm. Çox əziyyət çəkirəm, imtahanlara hazırlaşıram. Dediyim kimi CİPA qoşulandan sonra jurnalist olmaq istədim və bunun üçün ingilis dilini özümə məcburiyyət bildim və ingilis dilini öyrənmək istədim. Əvvəlcə dostlarım gedirdi, ondan sonra mənə də önərdilər. Greenwich adlı bir təhsil mərkəzi var. Oraya məni də dəvət elədilər. Mən də bir dərs getdim, baxdım, xoşum gəldi, qoşuldum və orada təhsil aldım, ingilis dilini yaxşı öyrəndim. İndi isə oranın bir proqramı oldu və pulsuz Amerikadan gələn müəllimlər tərəfindən pulsuz təhsil alacaqdıq, əgər imtahanlardan keçə bilsəydik və 50 baldan 40 bal yığaraq o proqrama qoşuldum, qəbul oldum və İndi də gedirəm hal-hazırda, razıyam və ingilis dilini öyrənib jurnalist olmaq istəyirəm.
Gürcü dilini yaxşı bilirəm, düzdür. Amma ki, ona baxmayaraq bizim kəndimiz Azərbaycan kəndidir və xalqı təmiz Azərbaycanlıdır və onu istifadə edə bilmirəm günlük həyatımda. Lakin məktəbdən məktəbə, məktəb günlərində müəllimimizlə, direktorumuz da Gürcüdür, həmçinin tarix müəlliməmizdir. Onunla da tarix dili keçirik. Elə o ikisinlə məktəbdən məktəbə danışırıq sadəcə, günlük həyatımda istifadə etmirəm. Arada qardaşımla Tiflisə bazara gedirəm, orada satıcı olaraq insanlarla ünsiyyət qururam və bu da mənim xoşuma gəlir. Gel gel. Eşler. Anca. Besler ya da besler. Ona da bize ne olur? Sen ne al sen. Yəni Gürcüstanda yaşayıramsa, Gürcüstanlıyam da, Azərbaycanda yaşasam Azərbaycanlı olardım. Nə olsun ki, Azərbaycan dilində danışıram, nə olsun ki, ətrafımdakılar Azərbaycanlıdır, yəni Azərbaycan dilində danışırlar. Yəni mən özümü də, ətrafımdakılar da hamı Gürcüstan vətəndaşı olan, hamını Gürcüstanlı saydım. Daha yaxşı olmasını istəyərdim əlbəttə. Yəni insanların, inşallah gələcək nəsil biləcək Gürcücə. Sadəcə keçmiş nəsil bilmir, onlar da Rusca bilirlər. Atam, anam, yəni o birisi valideynlər, nənələr, babalar, hamısı Rusca danışır. Gürcücə bilmirlər. Yəni mənə görə də problem yoxdur. Mən kənddə yaşamağı fikirləşmirəm gələcəkdə inşallah. Tiflisə köçməyi və Gürcülərlə iç-içə yaşamağı fikirləşirəm. Çünki o xalqı sevirəm. Yəni.